Vətəni bu qədər sevən insan, amma ayrı düşür. Bu ayrılığı necə qavradınız? Sevməyi bir yana qoyaq. Mən vətənim üçün ölərəm. Uzaq bir diyarda vətəninin səhvsinə çevrilə bilmək. Ermənilərlə belə qarşı-qarşıya gəlib əlbəyaxaya belə çıxmışıq. Dedim, Qarabağ deyirsən. Ermənicə Qarabağ var. Sonradan bildilər ki, mən Azərbaycanlıyam. Orada başladı münaqişə yaranmağa. Geri çəkirlər. Qorxaq millətdilər. İlk mən Şuşaya gedəndə sanki mən orada şəhidlərin ruhunu görürdüm. Özüm özümlə qaldıqda özümü ittiham da edə bilirəm. Özümü günahlandıra da bilirəm. Bəs bağışlaya bilirsin? Bəzi vaxtı yox. Qınamırsınız özünüzü? Yox, qətiyyən. Mənim üçün o, mən özüməm. Mənim kölgəmdir. Könül Hacızadə, vətənsevər, Azərbaycan, Küveyt, Dostluq və Mədəniyyət Cəmiyyətinin sədri. Xoş gəlmişsiniz. Təşəkkür edirəm ki, dəvətimi qəbul edib studiyamıza təşrif buyurmuşsunuz. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm dəvətiniz üçün. Çox məmnun oldum sizi görməyə. Uzun illər siz Küveytdə yaşayırsınız. Bəli. Orada ailə qurmuşsunuz. 5 övlad anasısınız. Bəli. Və bugün vətəndəsiniz. Bəli. Günəşli, aydın səması olan Bakımızda. Yəqin ki, özünüzü yaxşı hiss edirsiniz. Əlbəttə ki, Azərbaycanı sevirəm, vətənimi sevirəm, xalqımı, millətimi sevirəm. Hər gələndə də sevinclə gəlirəm, ürəyim uçur Azərbaycan üçün. Amma qismət elə gətirir ki, siz Azərbaycandan gedirsiniz uzaq ellərə, yaxın şərqə. Müsəlman dövləti olsa da, adət və ənənələrində fərqliliklər var, insanların bir-birinə yanaşmasından tutmuş həyat tərzinə qədər. Bilirəm ki, çətin oldu o adaptasiya prosesi, orada özünü təsdiq, orada özünü tapmaq. İstəyirəm, biraz bu barədə danışaq. Çünki bugün başqa ölkələrdə yaşamaq istəyən, xəyalları okyanın o üzündə olan gənclərimiz də var. Onlara da əslində bu bir həyat dərsi olacaq. Sizin dedikləriniz, bəlkə bir işıq, bəlkə bir mayaq. Necə bir hissdir qürbətdə yaşamaq, ümumiyyətlə həyatını orada davam edə bilmək? Mən 2002-ci ildən Kuveytdə yaşayıram. Yoldaşım Kuveyt vətəndaşıdır. Kuveytli olmasına baxmayaraq, Azərbaycan dilini çox gözəl bilir. Bəlkə də bu məni orada darıxmağa qoymur. Ondan başqa doğrudur, müsəlman ölkəsidir. Amma çox adət-ənənələrimiz var, bir-birini tamamlayır. Sırf Kuveyt, bir növ desəm ki, mən orada elə bil ki, öz Azərbaycan xalqımı gördüm. Millət olaraq bir-birimizə xasiyyət baxımından çox bənzəyirik. Onlar da bizi kimi qonaqpərvərdilər. O qədər qəribçilik hiss eləmədim və ən çox da yoldaşımla biz ailədə Azərbaycan dilində söhbət eləyirik. Mən hətta ona deyirəm ki, sən məndən ərəbcə danış, mən onu unudacam. Amma deyir, mən sənlə deyir, ilk elə Azərbaycan dilində başlamışam, Azərbaycan dilində danışacam. Onlar biraz çox yüksəkdən danışan millətdirlər. Çox belə kənardan baxan, bəlkə də ilk ora gedənlər, bəlkə də deyərlər ki, bunlar dava eləyirlər. Mən də hətta elə ilk gedəndə deyirdim ki, niyə dava eləyirsiniz? Sonra yoldaşım başa saldı ki, yox, biz ümumiyyətlə, biz ərəblər, ərəb xalqı, yüksəkdən danışmağı sevirik. Qadınlar olsun, kişilər olsun. Getdikcə mən də örgəşdim, mən də başladım onları oxşamağa demək olar ki. Könül xanım, vətəni sevən birisiniz. Bu, sizin əməli fəaliyyətinizdə də özünü göstərir. Vətəni bu qədər sevən insan, amma ayrı düşür. Bu ayrılığı necə qavradınız? Ayrı düşsəm də, bugün mən bacarmışam ki, ailəmi, vətənimi, millətimi sevdirmişəm, dilimi sevdirmişəm. Türklər demişkən, nə mutlu mənə.
Sevməyi bir yana qoyaq. Mən vətənim üçün ölərəm. Fanatıyam Azərbaycanın. Bəlkə də elə bu sevginin nəticəsidir ki, siz uzaq illərdə də Azərbaycanın səsinə çevrilə bilirsiniz. Qarabağ məsələlərində, erməni zülmü ilə bağlı müxtəlif tədbirlər keçirirsiniz, haqq səsimizi çatdırırsınız. Bu barədə istəyirəm danışaq. Çünki başqa bir ölkəyə getmək, həyatını qurmaq, yaşamaq, çoxumuz bunu bacararıq. Amma bir də var uzaq bir diyarda vətəninin səsinə çevrilə bilmək. Vətəninin səsinə çevrilə bilmək və vətənin üçün yaşamaq. Bir neçə il sonra mən başladım orada Azərbaycanlıları tanımağa. Hər Novruz bayramında, Xocalı soyqırımı anımında, 20 yanvar anımında öz evimdə toplayırdım Azərbaycanlıları. Hər zaman da səfirliyimizdən dəstək almışam. Diaspora komitəsindən də dəstək alıram. Tədbirləri demək olar ki, səfirliklə bərabər keçiririk. İstər Novruz bayramı olsun, istər Xocalı soyqırımı olsun, istər ayrı-ayrı universitetlərdə falan Azərbaycana aid olan tədbirlərdə fəal iştirak edirik. Hətta olub ki, ermənilərlə belə qarşı-qarşıya gəlib əlbəyaxaya belə çıxmışıq. Qarabağımızı maket şəklində masanın üstünə qoymuşdular ki, bura mən gəldim, yaxınlaşdım, ərəbcə bunlar elə bildilər, mən Kuveytliyəm. Dedim, bu nədir? Dedi ki, Arsaq. Dedim, Arsaq haradır? Mən istəyirdim ki, dedizdirim ki, Qarabağ desinlər. Sonunda dedirtdim. Dedim, Qarabağ deyirsən. Ermənicə Qarabağ var. Gördülər ki, yox. Sonradan bildilər ki, mən Azərbaycanlıyam. Orada başladı münaqişə yaranmağa. Geri çəkirlər. Qorxaq millətdilər. Onlar heç bir zaman istər bizim qadınlarımızın, istər bizim igidlərimizin, kişilərimizin qarşısında heç bir zaman dura bilməzdilər. Qorxaqdılar. Çünki bilirlər, haqsızdılar. Bir məqamdır ki, sizin ailəniz sizə daim dəstək olur, həyat yoldaşınız. Bəli. Azərbaycan dilini mükəmməl bilməyi bunun bir göstəricisidir. Amma müxtəlif tədbirlərdə, müxtəlif aksiyalarda daim yanınızdadır. Bəli. Bizdə bir dəfə o kişilərin toplumu ilə Xocalıya Ədalət kampaniyası altında 2016-cı il idi. O, haradasa 50 motosikl və bir 20 maşın, onlar yürüyüş keçirdilər. Azərbaycan Kuveyt bayraqları və hamısı köynəklər giymişlər Just of Xocalı. Özə Kuveytin tam mərkəzi bir küçələrində bu yürüyüşü keçirtdik. Biz zəfər yürüyüşündə keçirtdik. Orada yaşayan azərbaycanlılarımız iştirak etdi. O da Kuveytin tam bir mərkəzi küçəsində, hətta mən fikir verdim orada, zaten bu ermənilər sifətdən bilinirlər ki, ermənilərdir. Yaxınlaşdılar, gördülər Azərbaycan, Kuveyt, Türkiyə bayraqları. Yoldaşım, bəli, daimən hər zaman yürüşlərdə, daimən aksiyalarda, tədbirlərdə, səfirliyin yanında, hər zaman ürəklə yanaşır, sevgi ilə yanaşır. Sizin düşünürəm ki, həyatınızın ən unudulmaz anlarından da biri Şuşada keçirilən zəfər qurultayındakı iştirakınızdır. Bəli, bəli. Azərbaycan torpağının nur parçası, könüllərdə neçə mahnıların zümzüməsi sözü qalıb. Sənin doğma torpağında neçələrin gözü qalıb. Vətən adlı doğma yurtdan püşk olarmı, pay olarmı. Təəssüratları əslində sözə çevirmək biraz çətindir, bilirəm.
Ama istəyirəm o qürurlu duyğularınızı da bizimle bölüşəsiniz. Bəli, əlbəttə, mən sağ olsunlar, çox minnətdaram Diaspora Komitəsinə. Şuşadakı Zəfər qurultayı çox gözəl, çox möhtəşəm oldu. Zaten mən Şuşaya ikinci dəfə idi səfər edirdim. İlk mən Şuşaya gedəndə sanki mən orada şəhidlərin ruhunu görürdüm. Qadınlı, kişili, hər kəs orada gözümüzün yaşları sel kimi axırdı. Biraz qəhərləndim. Zəfər qurultayına gedəndə orada həddindən artıq sevinclə gedirdik biz o yolu, qürurla gedirdik. Prezidentin o möhtəşəm çıxışından inanın gözlərim doldu. Biz dədə-baba torpaqlarımızı qaytaracağıq. Ermənilər bir daha bizə hücum edərsə, o zaman onların dövlətçiliyi şübhə altındadır. Hamısı qondarmadır. Qondarma dövlət, qondarma hökumət. Bəli, bəli. Hər şey qondarma da olardı. İravan xanlıq olub. Azərbaycanın ərazisi olub. Zəngəzur, Azərbaycan Göyçədir, Azərbaycanın olub. Bizdən uğurlayaraq, bizdən qaparaq özlərinin dövlət qurublar və əlbəttə ki, bu geci tezi var. Hamısı qaydacaq. Həmişə zəfər çalır. Haqq nazilər amma üzülməz. Bu vətən müharibəsində özünü bir daha göstərdi. Biz indi Şərqi Zəngəzurdan Qərbi Zəngəzura boylanırıq. Biz indi o dəhlizlə istəyirik, irəliyək. Əlbəttə, həmişə bu ümidlər bizi məğrur və mübariz olmağa səsləyib və əslində, bugünkü qələbəmizin təməlində də bu hisslər dayanır. İnanla, üzr istəyirəm, inam. İnam olmalıdır. İnanırdıq ki, biz bir gün Qarabağı geri alacağıq. Cənab Prezidentimizin sayəsində, ordumuzun sayəsində, şəhidlərimizin qanı hesabına, Prezidentimizin əmri sayəsində geri aldıq. İnanmaq gözəl hissdir. Mən düşünürəm ki, bu yerdə biz sizin övladlarınızdan danışaq. Onların Azərbaycana münasibəti necədir? Əslində, bu sualın cavabını müəyyən qədər bilirəm və sezirəm. Amma gözlərini Küveytdə açıblar. Ana isə Azərbaycanlıdır, vətən sevdalı bir xanımdır. Özlərini daha çox necə və haralı hiss edirlər? Mən 5 evladım var. 5-i də Azərbaycan dilini və hətta ata dilini, ana dilini və ata dilini qüsursuz tərtəmiz bilirlər. Necə ki, mən danışıram, o cür də onlar danışır. Ümumiyyətlə, onlar mənlərin elə Azərbaycan dilində söhbət edirlər. Bu 44 günlük müharibədə hətta onlar da dayanmadılar. Uşaq oğlumaqlarına baxmayaraq onlar da sosial şəbəkə üzərindən hücuma keçmişdilər. Bəs o ətrafınızdakı küveytlilərin münasibəti necədir bu mübarizəyə, sizin haqq savaşınıza? Mən dəfələrlə orada tədbirlərdə mən küveytlilərin ağzından eşitdim. Onlar bizə haqq qazandırırlar. İnsanlarımız bir-birinə necə bənziyir xasiyyət baxımından, onlar da vətənpərvərdir bizi kimi. Çox kuvvetlilər gəlirlər Azərbaycana, səyahətə gəlirlər. Çox kuvvetlilərdən də eşitmişəm, özləri bizə deyil ki, siz nə qədər mədəni millətsizsiniz, nə qədər istiqanlı bir millətsiniz. İstər-istəməz bir Azərbaycanlı kimi qurur duyuram, millətim, ölkəm haqqında bu cür düşünənləri eşidəndə. Çoxları da var, sırf Azərbaycan sevdalısıdır. Hətta mən birinin adını çəkmək istəyərdim, özü kuvvetlidir. Gəlirdi Azərbaycana, sonra burada bir qız sevdi, burada bir Azərbaycanlı xanım sevdi, gələ bilmirdi, müharibənin qızğın çağı idi. Sonradan sağ olsunlar. Müharibə bitəndən sonra, ara açılandan sonra viza falan aldı, gəldi, burada evləndi xanımla. Adı Casimdir, Casim. Çox gözəl insandır. Hər bir insanın özü ilə bir baş-başa qaldığı məqamlar var.
özüyle söhbət, ünsiyyətdir bu. Bu o söhbətlərinizdə, o ünsiyyətinizdə özünüzlə barışa bilirsiniz, yəni özünüzü olduğunuz kimi qəbul edirsiniz. Narazı qaldığınız tərəfləriniz var, yoxsa bəyənirsiniz? Özüm özümlə qaldıqda özümü ittiham da edə bilirəm. Özümü günahlandıra da bilirəm. Bəs bağışlaya bilirsiniz? Bəzi vaxtı yox, bəzi vaxtı bağışlayıram. Məndə bir his var, yəni olub keçdi, peşman olmuram. Oldu, olmalıydı, oldu. Belə məsləhətiymiş. Çünki bilirsiniz ki, sonraki peşmançılıq fayda verir. Bəli, əgər mən inanclı insanım, Allah belə yazıbsa, belə də olmalıdır. Və yaxud məsələn, bir yerə gecikirəmsə, demək bir xeyri var ki, gecikirəm. İsyan etmirəm. Qismətə inanıram. Qınamırsınız özünüzü? Yox, qətiyyən. Bilirsiniz, mənə elə gəlir ki, insan özünü qınayanda növbəti səhvləri artıq eləmir və yaxud da az edir bu səhvləri. Bəli, bəli. Demək, səhlənkar olmuşam, bu addımı atmışam və yaxud gecikmişəm. Gecikmişəmsə demək, qismət bu imiş, bir xeyir var imiş. Bəlkə də Allah məni hansısa bir təhlükədən qoruyub. Qəribədir, insan durur özünə deyir ki, çox səhlənkarsan. Özüm-özümə ittiham eləyirəm, təklikdə. Bəs ona olan münasibətiniz necədir? Sizin üçün o kimdir məsələn? Mənim üçün o, mən özüməm, mənim kölgəmdir. Kölgəmlə də danışmağı bacarırım. Ümumiyyətlə, mən çox vaxt təhliyə qapılmağı sevirəm. Təhlikdə özümü tapıram. Nə edəcəyimi təhlikdə mən düşünürəm. Yəni, özünüzə vaxt ayırırsınız da sanki? Bəli, onunla mən təhlikdə danışıram. O da mən özüməm. İkinci mənəm. Duya bilir, barışa bilir? Əlbəttə. Barışa da bilir, məni ittiham da edir. Daha çox kim qalib gəlir? Əlbəttə ki, o. Uduzmaq necə hissdir onda? Sözsüz ki, uduzmaq çətin bir hissdir, amma barışmaq lazımdır. Həyat bunu tələb eləyir. Yəni, barışmadığınız məqam yoxdur heç? Mənim ən çox barışmadığım kənardan müdaxilə, əgər mən bu addımı atacağımsa, sonu ölüm də olsa atacağım. Biraz inatkarım. Və bu çevrilir mübarizəyə? Sadəcə bir kəlmə deyirəm, kənardan müdaxilə eləməyin. Mənim hisslərim məni aldatmaz. Demək istədiyiniz bir sözünüz qaldı ona? O mənə hisslərimi göstərir və heç vaxt da yanılmıram. Bir də o mənə insanları tanıtdırır. İçimdə deyir, mənim içimdə deyir, gizlicə pıçıldayır qulağıma. Bəs olurmu ki, o yanılır? O yanılmaz axı. Yəni, sizə bir növ yol göstərir? Yol göstərir. Gedim ya, yox. Bəzən də ona qulaq asmaya da bilirəm. Asmıram, öz əks mənfi tərəfimdən gedirəm. Deyirəm, bəlkə yalan deyir, məni yanıldır. Sonra mənə deyir, gördün, eşitməli məni. Çox vaxt da səhv eləyirsiniz, hə, yəni qulaq asmayanda? Ona qulaq asmayanda, bəli. Gəlin sizin monologa qulaq asaq. Bugün uzaqlara üz tutmaq istəyənlər var. Bugün təhsil, kariyerə arxasıca gedib, həm də ölkəsini təmsil etmək arzusunda olanlar var. Bugün xoş gələcəyi, parlaq həyatı çayın o üzündə görənlər var. Onlara nə demək istərdiniz? Bir neçə cümlə. Sözsüz ki, hər kəsin öz düşüncə tərzi var. Onlar əgər təhsil alıb gələcəyini düşünürlərsə, bəlkə də nəsə görürlər, gedirlər. Təfsiyə eləyərdim ki, təhsil alandan sonra da yenə ölkələrinə qayıtsınlar. Əgər yox, ailə qurub xaricdə yaşayırlarsa, bacardıqları qədər çalışsınlar dilini, xalqını, adətini, ənənəsini, dövlətin, dövlətçiliyini, millətini, vətənini sevdirsin o əcnəbi vətəndaşa. Vətənpərvər olsunlar, öz vətənini sevdirməyi bacarsınlar. Söhbətlərimizin birində uzun illər Almaniyada yaşayan, hazırda Türkiyədə həyatını davam etdirən gözəl şairimiz Nuridə Atəşi, onun qonağı olmuşdu və söhbətimiz əsnasında belə bir cümlə işlətmişdi ki, qürbətin soyuq divarları var. Hər nə qədər
günümüz güzəranımız yaxşı keçsə də, Azərbaycan üçün yaşasaq da, yaratsaq da, mübarizə aparsaq da, bəzən o soyuq divarları hiss edirik və vətənə qaçmağa, vətənə üst tutmağa can atırıq. Burada deyir mən özümə gəlirəm, sanki bir çiçək açıram. Amma sizin söhbətinizdən anladım ki, o soyuq divarları bir o qədər də hiss etmirsiniz orada. Yoldaşım bir dəfə bir çıxışında dedi ki, sizdə bir gözəl söz var, haralısan deyir, hələ evlənməmişəm. Biz yer dəyişmişik deyir. Bəlkə də ona görə. Yəni, sevginiz sizi üşüməyə qoymur. Bəli, bəli, mən belə deyərdim. Hətta mənim bir baldızım var, sırf dilimə görə türkçəni öyrənib. Biz aramızda türkçə danışırıq. Yəni, bəlkə də budur. O qədər, yəni, o soyuq divarları mən hiss eləmirəm. Tək zaten Kuveytist ölkədir, orada soyuq divar yoxdur. Tək həmişə belə olsun. İnşallah. Təşəkkür edirəm gəldiyiniz üçün. Minnətdaram, çox sağ olun. Üçün. Çox sağ olun, dəvət elədiniz. Çox gözəl bir söhbət oldu. Çox xoş oldu. Uzaqları yaxın edən könlümüzdür, sevgimizdir. Hər harda yaşamağızdan aslı olmayaraq, vətən üçün ürəyimizin döyünməsi elə bizi var edən ən gözəl duyğudur. Könül xanım uzaq ellərdə yaşayır, amma vətəni üçün nəfəs alır. Biz burada həm bir insan sevgisini, həm də bir torpaq məhəbbətini duya bildik. Biz burada anladıq ki, məsafələr sadəcə bəhanə ola bilər. Heç bir sevginin qarşısını heç bir maniyə kəsməyə qadir deyil. Görüşmək ümidi ilə.